Ömür qatarında tənha sərnişin. Ömür qatarında tənha sərnişin başı alovlu uzaqlara gedir. Göz yaşında isladıb arzusunu, ümidini köksünə sıxıb gedir. Tənhalıq dünyasına alıb bilir, zülmün caynağından qurtulub gedir. Dar gündə onu çətin anda qoyan xəyanətkarları unudub gedir. Gedir o pərişanlar dünyasına, kədərlə barışanlar dünyasına, təkliyə alışanlar dünyasına, bu həyatın acısından gedir.